Hörmətli tamaşaçılar, günümüz aydın. Xoş gəlmişsiniz İqtisadi Foruma. Bugünkü söhbətimiz dövlət və vətəndaş cəmiyyəti və daha konkret məsələlərə də baxacağıq. Dövlət və özəl biznes arasında dialoq məsələləri olacaq. Söhbətə keçməzdən öncə mən istərdim qonaqlarımızı sizə təqdim edim. Yaxşı tanıyırsınız onları. Məndən sağda Əli Məmməd müəllim Nuriyev əyləşib, Konstitusiya Araşdırmalar Fondunun rəhbəri. Məndən solda Qalib müəllim Toğrul əyləşib. Qalib müəllim İqtisadi Tədqiqatlar Mərkəzinin rəhbəridir. Hörmətli qonaqlar, xoş gəlmişsiniz İqtisadi Foruma. Sizi həmişə kimi çox şadıq burada salamlamağa. Hörmətli izləyicilər, öncə qeyd etdiyim kimi, bugünkü söhbətimiz dövlət və özəl biznes, dövlət və daha ümumiyyətlə desək, vətəndaş cəmiyyəti arasında dialoqa həsr olunacaq. Bu dialoqu təmin etmək üçün təbii ki, müəyyən institutlar lazımdır. Müəyyən institut deyəndə nələr nəzərdə tutulur müasir anlamda? Qanunvericilik, dövlət qurumları, ictimai qurumlar, adət-ənənə, bu da institut anlamına gəlir müasir belə anlayışlar sistemində. Yəni, dövlət və özəl biznes, dövlət və ümumiyyətlə vətəndaş cəmiyyəti arasında dialoq nəyə görə vacibdir? Yəqin ona görə vacibdir ki, bu dialoq imkan verir ki, o idarə etmə institutlarında aşağıdakı vəziyyət, deyək ki, konkret problemlər, vətəndaşların qarşılaşdığı, biznes qurumların qarşılaşdığı, yəni bu problemlər haqqında daha yaxşı təsəvvürlər olsun və bu problemləri qaldırmaq üçün yollar da birgə aransın. Bunun üçün dialoq lazımdır. Və bu dialoq da ona imkan verir ki, problemlər həll olunsun. 2011-ci ildə belə bir təşəbbüs dünyada elan olunub, açıq hökumət tərəfdaşlığı təşəbbüsü və Azərbaycan da həmin təşəbbüsə qoşulub bildiyimiz kimi. Bu təşəbbüs çərçivəsində bu il bir neçə ay öncə vətəndaş cəmiyyəti və hökumətlə birgə, yəni dövlət qurumları ilə birgə müəyyən bir platforma yaradılıb. Dialoq platforması. Mən istərdim, Əli Məmməd bəy, əvvəlcə sizdən xahiş edim. Yəni, bu platformanın məqsədləri, platforma deyəndə nə başa düşülür? Bu platformaya kimlər daxildir? Bu platforma necə işləyir, necə işləyəcək? Təbii ki, hələ yeni-yeni başlayır, amma müəyyən görünür, yəqin ki, müəyyən yanaşmalar var, müəyyən bu sahədə qərarlar var. Buyurun, Əli Məmməd müəllim. Təşəkkür edirəm Sabit müəllim və mən də tamaşaçılarımızı salamlayıram. Doğrudan da siz çox əhəmiyyətli bir məsələ toxundunuz, cəmiyyətdə dialoq məsələsi. Əslində, Sabit müəllim, mən düşünürəm, cəmiyyətin özünün daxili strukturundan gələn bir məsələdir. Cəmiyyətin daxili strukturu nədən ibarətdir? Bir tərəfdə dövlətdir, bir tərəfdə vətəndaş cəmiyyətdir, bir tərəfdə özəl sektordur. Cəmiyyətin davamlı inkişafını təmin etmək üçün bu tərəflərin bir-birindən dialoqu vacibdir. Və bu dialoq üçünsə, əlbəttə ki, bir neçə əsaslar vardır ki, siz onu göstərdiniz. İlk növbədə bunun üçün hər şeydən əvvəl qanunvericilik bazasının olub-olmaması nə dərəcədədir? Və yaxud da ki, praktika nədən ibarətdir? Praktika nədən? Və yaxud da ki, adət-ənənələr və digər məsələlər bütövlükdə. Azərbaycanda müxtəlif dialoq platformaları vardır. Və həm bu miqyasla bağlı, hansı miqyas ədirə qarşına qoyduğu məqsədlərlə bağlı və yaxud dialoqun səviyyəsi ilə bağlı, hansı kimlər dialoqun tərəfləri kimi iştirak edir. Bunlar vardır. Amma qeyd etməliyim ki, sizin bu söylədiyiniz açıq hökumət təşəbbüsü çərçivəsində hökumət vətəndaş dialoqu bu keyfiyyətcə yeni mərhələdir. Burada hər şeydən əvvəl bu nəyə görə zərərli oldu? Bayaq söylədiyiniz kimi, Azərbaycan hökuməti 2011-ci ildə açıq hökumət təşəbbüsünə qoşuldu. Bu, bilirsiniz, BMT-nin 68-ci sessiyasında, orada 69 dövlət artıq bunun üzvüdür.
Azərbaycan da buna qoşuldu və bir sıra bu qoşulmaqda da əsas məqsəd o idi ki, bu platformanın, belə deyək, bu təşəbbüsün məqsədlərindən irəli gələn bir məsələ idi. İlk növbədə hökumətlər vətəndaşlarına açıq olmalıdırlar. Hökumətlərin qəbul etdiyi qərarlarda vətəndaşlar iştirak etmək imkanları olmalıdır. Qərarların hazırlanması, qərarların tətbiqində, qərarlar üzərində nəzarət, nəzarətin həyata keçirilməsində, bütövlükdə bu həm də idarə etmədə iştirakla bağlı olan məsələdir. Digər tərəfdən, əlbəttə ki, burada vacib olan məsələlərdən biridir ki, bu iştirakçının təmin edilməsinin usullarından biri də informasiya əlçatanlığının təmin edilməsi ilə bağlıdır. İdarə etmədə yeni texnologiyaların tətbiqi ilə bağlı olan məsələdir bütövlükdə. Həm də bu, biz məsuliyyətin bölüşdürülməsi ilə bağlı olan məsələdir. Məsuliyyət, hökumət, demokratik cəmiyyətlərdə hökumət maksimum dərəcədə ona çalışmalıdır ki, məsuliyyətin müəyyən funksiyalarını vətəndaş cəmiyyəti strukturlarına verməklə məsuliyyəti ondan bölüşsün. Bu zaman qəbul edilən qərarların keyfiyyətində də xeyli dərəcədə keyfiyyəti yüksək olur. Həmin qərarlarda həm sabitlik təmin olunur, həm də həmin qərarlar icra məsələsində də problemlər az olur bu baxımdan. Azərbaycan hökuməti bu təşəbbüsə qoşulmaqla həm də o öhdəliyi də götürmüşdü ki, vətəndaş cəmiyyəti hökumət diyaloq platforması yaradılmalıdır. Əlbəttə ki, bu təşəbbüsə qoşulandan sonra 2012-2015-ci illər bilirsiniz ki, açıq hökumətin təşviqi ilə bağlı milli fəaliyyət planı qəbul edildi. Milli fəaliyyət planı qəbul edildikdən sonra orada ümumiyyətlə bir çox tədbirlər nəzərdə tutulmuşdu. Bütövlükdə bu tədbir artıq həmin fəaliyyət planı başa çatıb və həmin fəaliyyət planının icrası ilə də elə bizim hörmətli ekspertimiz da iştirak edir, həmkarım Qalib bəy də bu proseslərdə yaxından iştirak etmişdir və onun monitorinqini həyata keçirilməsində iştirak etmişdir. Bu yekunlaşdı. Yekunlaşandan sonra ikinci dövlət proqramı açıq hökumətin təşviqi ilə bağlı qəbul edildi 2016-2018-ci illər. Həmin fəaliyyət planında əsas istiqamətlərdən biri də vətəndaş cəmiyyəti açıq hökumət vətəndaş cəmiyyəti dialoq platformasının yaradılması idi. Amma düşündük ki, bu dialoq platforması hansı formatda yaratmaq daha səmərəli nəticələrə gətirib çıxarda bilər. Burada əlbəttə ki, biz bir çox ölkələrin də təcrübəsini öyrənmişdik və bu qənaətə gəldik ki, daha yaxşı olar ki, hökumət vətəndaş cəmiyyəti dialoq platforması yaradılsa daha yaxşıdır. Və burada birbaşa təmas olmaq imkanları, birbaşa məsələlərin qaldırılması və icraya yönəldilməsi istiqamətində addımların atılması daha sürətli ola bilərdi. O baxımdan da bu belə bir format seçildi və 9 sentyabrda bununla bağlı bir təsis yığıncağı oldu. Yeri gəlmişkən, milli fəaliyyət planında bütövlükdə bunun təşkili ilə bağlı, təşkili texniki tərəflərin həll edilməsi Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət dövlət dəstək şurasına həvalə olmuşdu. Onun təşkilatçılığı, texniki təşkilatçılığı nəticəsində təsis olundu və burada 31 qeyri-hökumət təşkilatı, 10 dövlət orqanı təmsil olunur. Və əgər dövlət orqanlarının strukturuna baxsaq, təmsil olunma səviyyəsinə görə çox yüksək səviyyəli dövlət orqanları. Ha, burada sadalaya bilərikmi? Bəli, mən deyim, ilk növbədə icra hakimiyyətindən Korrupsiyaya Qarşı Mübarizə Komissiyası. Burada nümayəndəsi təmsil olunur, katibliyin rəisi. Daha sonra burada vacib Ədliyyə Nazirliyinin nümayəndəsi, bilirsiniz, daha çox vətəndaş cəmiyyəti qurumları ilə sıx təmasda, Ədliyyə Nazirliyi əslində dövlətin mühüm sütunlarından biri sayılır. O çox sayılı funksiyaları həyata keçirir. O Maliyyə Nazirliyi, bunsuz sadəcə o fiksal şəffaflıq məsələsi var orada. Vergilər Nazirliyi yeri gəlmişəm bu prosesləri ilə bağlı çox sayılı fəaliyyətlər onlara bağlı. Başqa bir məsələ o yeni innovasiyaların idarə etmənin tətbiqi ilə bağlı. Asan xidmət, innovasiyalar, vətəndaşlara xidmət innovasiyalar agentliyinin nümayəndəsi orada iştirak edir. Dövlət dəstəyi şurası bu qeydlərlə bağlı ümumiyyətlə siyasətin hazırlanması iştirakında xidmətçi o həmin təşkilat burada iştirak edib. Milli Məclisdən və ən vacib məsələ burada nəinki icra hakimiyyəti, yəni eyni zamanda qanunverici orqanın da nümayəndələri bu prosesdə iştirak edir və burada dövlət quruculuğu Komitəsinin sədri Əli Hüseynli və eyni zamanda Azərbaycan Parlamentinin Avropa Şurasında nümayəndə heyətinin sədri müavini Vüsal Hüseynov yeri gəlmişən, o həm də OCP ilə bağlı Azərbaycanda milli koordinatordur. O da iştirak edir. Yəni bütün yüksək səviyyəli
belə dövlət qurumları bu prosesdə iştirak edir ki, mən hesab edirəm ki, bu əlbəttə ki, o imkanları verəcəkdir ki, milli fəaliyyət planında nəzərdə tutulmuş və bütövlükdə açıq hökumət təşəbbüsünün prinsiplərinə uyğun olaraq fəaliyyətlərin həyata keçirilməsində dövlətin dövlət orqanlarının fəaliyyətində vətəndaşların iştirakı, informasiya əlçatanlığının yüksəldilməsi, yeni informasiya texnologiyalarından istifadə etməklə dövlət orqanlarının fəaliyyətini güclənməsi və iştirakçılığın genişləndirilməsindən bu əlavə bir imkanlar yaradacaqdır. Eyni zamanda burada həmçinin 31 qeyri-hökumət təşkilatının nümayəndəsi, qeyri-dövlət deməli qeyd etməliyəm ki, bu vətəndaş cəmiyyəti bütün spektrin. Amma bu son deyil. Yəni, bəzi hallarda belə fikirlər var ki, bu qapalı bir qurum deyil, açıqdır. Bütün vətəndaş cəmiyyəti bu sahədə birbaşa fəaliyyət göstərən, onlar bu istiqamətdə artıq fəaliyyətlər davam edir. Biz bir çox, hətta sizin iştirakınızla da, siz də yeri gəlmişsiniz, təşkilat da bu platformanın üzvüdür və bizim işimizdə xeyli artıq tövbə vermişsiniz. Siz onsuz da ümumiyyətlə vətəndaş cəmiyyətində sizin təşkilat tövbə verir və davam edir. Amma bu istədə artıq tövbə verirsiniz, bir çox təklifləriniz var. Amma eyni zamanda biz bu prosesdə həmçinin digər bu üzvü olmayan qeyri-hökumət təşkilatına bu prosesi cəlb etmək fikrindəyik, çünki açıqdır. Və ümid edirik ki... Onlar necə qoşula bilər? Misal üçün... Onlar müraciətdən. Müraciət? Bizim burada bununla bağlı heç bir problem yoxdur. Müraciət edilməlidir. Müraciətdən sonra bilirsiniz ki... Müraciət, siz koordinatorsunuz və həmin, sizə müraciət edir. Bəli, vətəndaş cəmiyyəti, hökumət vətəndaş cəmiyyəti platformasının koordinatoru sizlər tərəfindən mən seçildim həmin təsis yığıncağında və vətəndaş cəmiyyəti qurumları müraciət etməklə, biz həmin müraciəti əlbəttə ki, sizin ümumi yığıncağa çıxartmaqla orada qərar qəbul edəcək həmin təşkilatların üzvlüyü ilə bağlı məsələlər. Və burada istər o təsis yığıncağında iştirak etmiş, istər sonradan üzv olmuş üzvlər arasında hər hansı bir, belə deyək ki, iyerarxiya yoxdur. Hamının bərabər hüquqları var. Çünki biz zaten burada ən vacib olan məsələ tərəflərin bərabərliyidir, bərabər imkanlar və sərbəst müzakirə mühitinin olması ilə bağlı məsələdir. Burada məqsəd nədir? Birinci, yəni bu memorandumda imzalandı. Məqsəd əlbəttə ki... Memorandumu üzvlər imzaladı. Bəli, üzvlər imzalandı. Hər gün qoşulandı yəni, memoranduma imzalandı. Eyni sənədin altında həm dövlət qurumlarının bəli. Nümayəndələrinin imzaları və... Həm də vətəndaş cəmiyyətinin nümayəndələrinin imzaları var. İndi bu yeni qoşulan təşkilat həmin memoranduma gəlib imzasını atacaq. İmza edəcək, gəlib. Çünki bu da zəruri şərtdir. Çünki oradakı prinsiplər var. O prinsiplər əslində yeni prinsiplər deyil. Bu, açıq hökumət təşəbbüsünün prinsipləridir. Burada yenidən... Məhdudiyyət olmamalıdır. Bəli, burada yenidən ictimai nəzarətlə bağlı, məsələ, iştirakçılığın genişləndirilməsi ilə bağlı, hökumət orqanlarının fəaliyyətində şəffaflıq hesabatının artırılması ilə bağlı məsələlər var. Korrupsiyaya qarşı mübarizənin gücləndirilməsi istiqamətində və bütövlükdə problemlərin açıq müzakirəsi ilə bağlı məsələlər öz əksini tapır ki, yəni hansı məqsədlər qoyub qarşısına bu platforma. Digər tərəfdən yeri gəlmişən platforma artıq fəaliyyətə başladı və ilk müzakirəsi də siz bilirsiniz ki, hansı oldu? Vətəndaş cəmiyyətinin problemləri ilə bağlı. Oktyabrın içində çox böyük bir müzakirələr getdi, çox açıq bir müzakirələr getdi. Hər bir, o müzakirələrdə yeri gəlmişkən, nəinki platformanın üzvləri, hətta platformanın üzvü olmayan qeyri-hökumət təşkilatları da ora dəvət olunmuşdu, açıqdı. İkinci, beynəlxalq təşkilatlar orada yeri gəlmişkən memorandumda nəzərdə tutulur ki, biz beynəlxalq təşkilatlarla hər tərəfli əməkdaşlıq etmək. İndi hökumət, eyni zamanda Azərbaycan Milli Vətəndaş Cəmiyyəti qurumları ilə yanaşı, həm də eyni zamanda beynəlxalq təşkilatlar, beynəlxalq qurumlarla əməkdaşlığa açığıq və orada da bu təsadüfi deyil ki, Avropa İttifaqının, Avropa Şurasının, Amerika İnkişaf Agentliyinin, eyni zamanda Amerika Səfirliyinin və Kontrpartın, Marshall Fondunun nümayəndələri iştirak etdi. Yəni, çox açıq müzakirələr oldu ki, bizə hansı problemlər var? O problemlər 2 saatdan artıq müddətdə müzakirə oldu və mən sonradan həmin o təklifləri ümumiləşdirərək hökumət orqanlarına artıq təqdim etdim. Yeri gəlmişkən ilə, bilirsiniz ki, 3 gün bundan əvvəl həmin problemlərin biri ilə bağlı Azərbaycan Prezidenti tərəfindən fərman imzalandı. Xarici donorlarla bağlı onların qeydiyyatı ilə bağlı, qrant müqavilələrinin qeydiyyatı, sadələşdirilmiş proseduraların tətbiqi ilə əlaqədar bir pəncərə prinsipinin tətbiq edilməsi ilə bağlı fərman imzalandı. Hökumətə 2 ay vaxt verilib ki, həmin fərmandan irəli gələn vəzifələri
tapşırıqlar icra etsin. Yeri gəlmişən həmin o qaydaların hazırlanması ilə bağlı prosesi də bizim platforma nümayəndələri öz töhfəsini verəcək orada. Müzakirələr davam edir. Və başqa bir məsələni deyim, həmin o platforma çərçivəsində bizim hökumətin müvafiq ixtisaslaşmış qurumları ilə müzakirələr nəticəsində eyni zamanda digər milli fəaliyyət planında nəzərdə tutulmuş mədəniyyət şəffaflığının artırılması koalisiyası ilə bağlı, mədəniyyət şəffaflığının artırılması təşəbbüsü ilə bağlı, bilirsiniz ki, Azərbaycanın statusu orada aşağı salınmışdı, namizədlik statusunu vermişdi. Onların da problemlərin həlli istiqamətində addımlar atılması ilə bağlı müzakirələr keçirildi. Bu zaman-zaman olurdu və uzun bir müddət idi ki, müzakirələr gedib və bunun nəticəsində də vətəndaş cəmiyyətinin xeyli sayda problemləri öz həllini tapdı. Demək ki, mən qeyd etməliyəm ki, ümumiyyətlə bu mədəniyyət şəffaflıq koalisiyasının bütün problemləri həllini tapıb orada. Birinci nə ilə bağlı idi? Orada yəni biz hökumətlə müzakirələr apardıq, hökumət qurumları ilə qrantların qeydiyyatı ilə bağlı. Siz bilirsiniz ki, qrantların qeydiyyatı ilə bağlı əvvəllər də müzakirələr olmuşdu. Bütövlükdə üst-üstə 22 qrantdır. Onun qrantların 19-u qeydiyyatdan bağlı sənədlər verir. 3 ilə bağlı bəzi texniki və müəyyən qədər də qanunvericiliklə bağlı problemlər. Onu da mən ümid edirəm ki, çox yaxın gündə həllini tapacaqdır. Bu bir. Yəni 23 qrant müqaviləsi qeydiyyata alınmırdı, amma indi alınır. Alınır, bəli. Bunlar alınır zaman-zaman, eyni zamanda sonda da oldu. Amma 3 qrant müqaviləsi ilə bağlı məsələlər var. O sırf qanunvericilik. Onunla bağlı da biz ümid edirik ki və əminəm ki, o məsələlərdə də bir həlləş olacaq. Başqa bir məsələ hesablarda sanksiyaların qoyulması, vergi sanksiyaları ilə bağlı məsələ idi. Elə Qalib bəyin təşkilatı, təbrik edirəm, yeri gəlmişən sizin təşkilat artıq vergi borcun xitam verildi. Eyni zamanda digərləri ilə bağlı da bir neçə vergi borcu var. Onlarla bağlı da bu sadəcə olaraq bir qədər hüquqi proseduraları var. O proseduralara uyğun olaraq o məsələlər də öz həllini tapacaq. Başqa bir məsələ onunla bağlı idi ki, əvvəllər hesablar üzərində həbs vardı, bu tamam götürülüb. Ümumiyyətlə bu bir neçə ay bundan əvvəl. Heç kəs bu gün deyə bilməz ki, İITI-də ki, mənim təşkilatım hesab üzərində həbs. Başqa bir məsələ də onunla bağlıdır. Təşkilatların qeydiyyatı ilə bağlı məsələ. Artıq 17 təşkilatın qeydiyyatı ilə bağlı sənədlər. 17. Məsələn, 17 təşkilat. 17 təşkilat. Yeri gəlmiş o təşkilatlardan ikisi ümumiyyətlə qeydiyyata düşmək arzusunda olmadığını bildirdi. Bu da dedi mən sadəcə belə fəaliyyət göstərmək istəyirəm. Ona görə 15-i və artıq kollegiyanın iclasında çox güman ki, gələn həftə onlara şəhadətnamənin veriləcək. Artıq kollegiyanın iclasına çıxarılıb. Tamam, hər birinə bütün sənədlər toplanıb. Bu da mən hesab edirəm ki, çox əhəmiyyətlidir və bu proses də davamlı olacaqdır. Digər tərəfdən siz bilirsiniz ki, bəzi şəxslər vardı ki, sərhəddə müəyyən yoxlamalara məruz qalırdı. Bu tamam götürülüb, xeyli müddətdir artıq. Heç kəs əlavə yoxlamalara məruz qalmır. Eyni zamanda digər vətəndaş cəmiyyətinin nümayəndələri də vardı ki, onların da bir çoxun üzərində bu götürülüb. Amma biz bu prosesi davam etdiririk, müzakirələr gedir. Və ümid edirəm ki, çox yaxın günlərdə digər məsələlərdə tamamilə başqa vətəndaş cəmiyyətinin aid olan. Çünki bu məsələlər hamısı həmin o müzakirələrdə səslənən fikirlərdir. Ən vacib olan məsələlərdən biri də əlbəttə ki, banklarla bağlı problemlərdir. Elə sizin tərəfinizdən bu məsələlər qaldırılmışdır banklarla bağlı. Yeri gəlmişkən Maliyyə Bazarlarının Nəzarət Palatasının sədri tərəfindən artıq banklara müvafiq məktub göndərilir ki, o hesabdan əməliyyat aparılarkən hər dəfə bildirişi tələb etməsinlər, bir bildiriş qrant müqaviləsi üzrə olsun. Eyni zamanda bəzi banklar vardı ki, əlavə xidmət haqqı, daha yüksək xidmət haqqları qoymuşdu. Məsələn, Unibank idi, Respublika Bankı idi, 100 manat hər bir. Bununla bağlı da bu məsələlər də aradan qaldırır onlar. Çünki hamı üçün bərabər şəraitin yaradılması ilə bağlı bu həm də qanunvericinin tələblərindən biridir. Yəni bu baxımdan da hesab edirəm ki, bu istiqamətdə də artıq addımlar atılır. Və bir sözlə indi növbəti mərhələyə, növbəti müzakirələri davam edəcəkdir. Çünki orada məsələn müzakirələrdən hansısa deyək ki, müddətlər qoyulubdumu ki, misal üçün ayda bir dəfə toplantı olsun, bəli, ya iki ayda bir dəfə. Çox çox minnətdaram Zəhid müəllim. Əlbəttə ki, platforma ayda bir dəfə toplanması barədə onun reqlamentində var, norma var. Biz bu əməliyyatın əvvəlində yenidən toplanmağı hazırlaşırıq. Müəyyən belə deyək ki, təkliflər hazırlanır, bununla bağlı eyni zamanda toplanır. Və həmçinin platformanın saytı hazırlanır. Mən onu göndərmişəm bizim platforma üzvlərinə ki, onunla bağlı təkliflər versinlər. Bəziləri təkliflər alırıq, yeri gəlmişəm. Bu da çox vacib məsələ, daimi olaraq informasiyanın ordası yerləşdirilməsi, ötürülməsi. Beynəlxalq OCP-nin qurumları ilə, katibliyi ilə əlaqələrimiz yaranıb və digər qurumlara da marağı olan bu təşəbbüsdə məlumatlarımızı göndəririk. Mütəmadi olaraq kütləvi informasiya vasitələrində çıxışlar olur. Yəni bir sözlə bu platforma
Həmin o dediyiniz dialoqun həyata keçirilməsi üçün çox yüksək səviyyəli bir platformadır, meydançadır, hesab edirəm. Biznes assosiasiyalarında üzv ola bilərmi platforma? Əlbəttə ki. Əlbəttə, yeri gəlmiş. Kimsə var mı müraciət edir? Hazırda yoxdur, amma biz ümid edirik ki, Sahibkarlar Konfederasiyası bundan müraciət edir. Çünki bundan əvvəl Sahibkarlar Konfederasiyası, bilirsiniz ki, Korrupsiyaya Qarşı Mübarizə Qeydləri Məlumat və Əməkdaşlıq Şəbəkəsinin üzvüdür. Və biz çox istəyirik, onlarda, mən güman edirəm ki, onlardan da nümayəndə gələcəkdir. Çünki biznesi sadəcə olaraq mümkün deyil. Çünki bu platformanın belə də tam miqyaslı fəaliyyət göstərməsi. Çünki orada bir çox sahələr var ki, bu açıq hökumət tərəfdaşlığının özündə sahələr var ki, onlar birbaşa bizneslə bağlı ola məsələ. Biznesin fəaliyyətinin hər tərəfli şəraitin yaradılması ilə bağlı, vergi siyasəti ilə bağlı olan məsələlər, maliyyə nəzarəti ilə bağlı olan məsələlər, iqtisadi şəffaflıq ilə bağlı olan məsələlər, bu mühit özü bütövlükdə informasiya mənbələrindən çıxış, əslində informasiya mənbələrindən çıxış həm də ədalətli rəqabətin təmin edilməsi vasitəsidir. Ədalətli rəqabət kimə lazımdır ilk növbədə? Cəmiyyətdə hər kəsə lazımdır, amma eyni zamanda biznes qurumlarına iş çox vacib olan məsələ. Sərmayələrin ölkəyə gətirilməsi ilə bağlı məsələ. Bu çox vacib olan məsələdir. Nə dərəcədə qanunvericilik şəffafdır? Qanunvericiliklə bağlı məlumatlara əlçatanlıq vardır. Nə dərəcədə biznesin qeydiyyatı ilə bağlı məsələlər vardır. Bütün bunlar əlbəttə ki, sizin dediyiniz məsələləri həm aktual edir, həm də vacib edir, həm də eyni zamanda bu proseslərdə iştirak edir. Həm də ölkədə aparılan islahatların özü, iqtisadi islahatların dərinləşməsi bu ildə islahatlar ili elan olunub. Bunun özü tələb edir ki, belə dialoq platformalarında biznes assosiasiyaları, biznes qurumları da iştirak etsin. Biz böyük məmnuniyyətlə əlbəttə ki, onlardan təkliflər gözləyirik və burada da hər hansı bir, nə deyək ki, problemi. Çünki bu günlər ən vacib məsələlərdən biri iqtisadi məsələlərdir, ölkədə prioritet istiqamətlərdən biri. Elə korrupsiyanın azaldılması ilə bağlı. Korrupsiyanın azaldılması ilk növbədə kimin maraqlarına uyğundur? Nə qədər dövlət orqanlarına maraqlanır, vətəndaş eyni zamanda biznesin də maraqlarına olur. Çünki ilk növbədə biznesin fəaliyyətini məhdudlaşdırır korrupsiya. Bu baxımdan yəni bu istiqamətdə çox vacibdir ki, onlar da bizim bu platformada iştirak etsinlər və bu baxımdan açıqdır platformanın qapıları və ümid edirəm ki, əminəm ki, yaxın vaxtlarda onlarda da müraciətlər olacaq. Çünki Azərbaycan çoxsaylı biznes assosiasiyaları fəaliyyət göstərir və siz də bu istiqamətdə bilirəm ki, müəyyən araşdırmalarınız var və siz hər zaman biznes strukturlarını işləyirsiniz. Ona görə də siz də eyni zamanda bu məsələdə bizə dəstək olacaqsınız. Təşəkkür edirəm. Qalib müəllim, iki sualım var. Birinci sual, siz necə düşünürsünüz? Biznes dövlət dialoqunun inkişafı üçün bu platformadan istifadə etmək faydalı ola bilərmi? Yəni bu platformanı siz bir bu məsələni araşdıran mütəxəssis kimi, ekspert kimi bu sahədə biz bir neçə dəfə burada müzakirə etmişik. Dövlət, özəl biznes dialoqu. Oradakı problemləri qeyd etmişik. Sizin bu sahədə tədqiqatlarınız var, tək tövsiyələr paketiniz var, bunlar hamısı səsləndirilib. Bu platforma, açıq hökumət platformasına necə baxırsınız? Bax, bu problemlərin qismən heç olmasa orada həllinə imkan ola bilərmi? Ümidlər var mı sizcə? Ümumiyyətlə, bu dövlətin bizneslə dialoqu üçün dünyada müxtəlif dünya təcrübəsində müxtəlif platformalardan istifadə olunur. Yəni, var dövlətin hansısa bir rəsmi strukturunda yaradılan platforma, var qeyri-rəsmi strukturunda yaradılan platforma. Yəni, qeyri-rəsmi strukturunda, məsələn, tutaq, rəsmi strukturunda, məsələn, prezidentin yanında, qeyri-rəsmi strukturunda, məsələn, bütün ölkələrdə sənaye ticaret palatası var. Sənaye ticaret palatası həm də yəni, nə dövlət strukturu kimi, nə ictimai struktur kimi deyil, bir hər iki tərəfli bir strukturdur. Ona görə, məsələn, onun bazasında yaradılan var, eyni zamanda qarışıq formada yaradılanlar var və dövlət özəl strukturu ilə bağlı, dialoqu ilə bağlı əsas məsələlərdən biri kanalların seçilməsidir. Yəni, dialoq hansı kanallarda aparıla bilər. Orada, yəni, beynəlxalq təcrübədə belədir ki, bütün kanallardan istifadə olunmalıdır. Yəni, tutaq ki, dövlətin komissiyalarında da iştirak olunmalıdır. Tutaq, açıq hökumətlə bağlı platforma var, orada da əgər imkan varsa iştirak olunmalıdır. Və digər biznes forumlarda, konferanslarda, amma çox yaxşı olar ki, ayrıca dövlət özəl sektor dialoqu üçün ayrıca bir platforma yaradılsın. Yəni, sırf biznesin problemləri üçün bir ayrı bir platforma təsis olunsun və bütün danışıqlar da orada aparılsın. Və digər məsələlər ora qarışdırılmasın. Sakinlər şurası kimi bir şey. Bəli. Məsələn, tutaq ki, özəl OGP ilə bağlı platformada ola bilər, çünki OGP-nin prinsiplərindən də biri özəl sektorda korporativ idarə etmənin tətbiqi məsələləridir. Yəni, ona görə o imkan var orada, o platformada iştirak eləməyə də imkan var. Yəni, bu daha çox özəl sektorun özünün
şəffaflığı ilə bağlı, hesabatlığı ilə bağlı məsələdir. Çünki siz bilirsiniz ki, korporativ idarəetmə ilə bağlı bütün dünyada hakim olan fikir ondan ibarətdir ki, ya sən bu standartları korporativ idarəetmə tətbiq eləməlisən, ya da niyə tətbiq eləmirsən özəl sektora münasibətdə. Onu əsaslandırmalısan ki, mən bunu niyə tətbiq eləmirəm. O mənada o OJP-nin platformasında iştirak eləmək mümkündür. Amma çox yaxşı olar ki, siz deyən kimi, məsələn, bizdə belə bir platforma əslində var dövlətlə özəl sektorun danışıqlar aparması üçün. Bu, mərhum prezident Heydər Əliyevin vaxtında yaradılmış platformadır. Azərbaycan Respublikası prezidenti yanında sahibkarlar şurasıdır. Və həmin şura, sizin də yadınızdadır ki, yeni yaradılanda çox böyük səsli, küylü toplantılar oldu və ilkin nəticələr də belə deyim ki, çox əhəmiyyətli nəticələr oldu. Məsələn, lisensiyaların sayının azaldılması ilə bağlı, dəfələrin azaldılması ilə bağlı elə bir qərar verildi. Yəni onlar orada səsləndirilmişdi, o platformada səsləndirilmişdi özəl sektor tərəfindən və onlar nəzərə alındı və 2003-cü ildə də 2002-ci ildə demək yaradıldı ki, avqustunda 2003-cü ildə səhv eləmirəmsə may ayında artıq həmin sahibkarlar şurasının əsasnaməsi qəbul olundu ki, sırf həmin əsasnamə əsasında katiblik yaradılmalıdır, iclaslar keçirilməlidir, iki qruplar yaradılmalıdır və ildə iki dəfə nəzərdə tutulurdu ki, həmin əsasnaməyə görə sahibkarlar şurasının toplantısı çağırılsın. Mən burada bir məsələni demək istəyirəm. Əl-Məhəmməd bəy məsələyə o mənada düzgün yanaşdı ki, əslində cəmiyyətdə vətəndaşla dəxli yoxdur, o vətəndaş sahibkardır və yaxud vergi ödəyicisidir. Sahibkarla dövlət arasında, hakimiyyət, hökumət arasında bir dialoq olmalıdır. Yəni, sahibkarla, vətəndaşla daha doğrusu, bunlar hamısı vətəndaşdır, sahibkar da vətəndaşdır və bu vətəndaş dövlətin idarə etməsində iştirak eləməlidir. Məlumat əldə etməklə bağlı bunun, yəni bunlar hamısı konstitusiyada təsbit olunub. Konstitusiyanın 50-ci maddəsi var, məlumat azadlığı ilə bağlı, 54-cü maddəsi var, dövlət işlərində iştirak ilə bağlı, 54-cü maddəsi var, dövlətin idarə olunmasında iştirak ilə bağlı birbaşa və yaxud dolayısıyla. Yəni bunlar hamısı bizim qanunvericilikdə var və bununla bağlı da əsas müəlliflərindən biri Əl-Məhəmməd bəy olan ictimai iştirakçılıqda Azərbaycan Respublikasının qanunu var. Ən böyük, yəni bizim bugünkü müzakirəmizin əsasında dayanan məhz o qanundur. Yəni bizə o danışmağa imkan verən ki, bizdə belə bir qanun var. Adətən ictimai iştirakçılığın səviyyəsini qiymətləndirmək üçün birinci şərt odur. Qanunvericilik bazası varmı? Müəyyən suallar var. O suallardan birincisi odur ki, ictimai iştirakçılıqla bağlı qanunvericilik bazası varmı? Və bizdə bu qanunvericilik bazası var. Orada ictimai iştirakçılığın artıq forması nəzərdə tutulub, rəyin öyrənilməsindən tutmuş ictimai şuraların yaradılmasına qədər. Ən yüksək, mən hesab edirəm ki, onun ən yüksək forması, ən yaxşı forması, ən təkmil forması elə ictimai şuralardır. Və onunla bağlı da, düzdür, mənim məsələn o qanun müzakirəsində də bəzi razılaşmadığım məqamlar vardı. O da demişdim, Əl-Məhəmməd bəyin yanında deyil, SEDA-nın təşkil elədiyi bir SEDA layihə çərçivəsində təşkil olunan bir müzakirədə demişdim ki, bura yerli özünə idarəetmə orqanlarını qatmaq biraz qeyri-realdır. Yəni, yerli özünə idarəetmə orqanlarının yanında ictimai şuraların yaradılması, yəni bələdiyyələrin yanında ictimai şuraların yaradılması, bilmirəm, nə dərəcədə realdır. Elə bugün də əslində o təcrübə də onu göstərdi ki, elə bir praktika yoxdur ki, bələdiyyələrin yanında. Əslində, bələdiyyələr özləri... Cəmsiz səhv etmirəmsə, iki bələdiyyə... İki icra hakimiyyətində. İki icra hakimiyyətində. Yerli icra hakimiyyətində. Bələdiyyələrdə yox. Yəni, bələdiyyələr özü seçkili orqandır. Seçkili orqandır və onların hesabatlığı ilə bağlı öz qanunvericiliklərində kifayət qədər maddələr var. Proqnoz büdcənin təsdiqi ilə bağlı, hazırlanması ilə bağlı, büdcənin icrası ilə bağlı, hesabatlarla bağlı, bələdiyyə üzvünün hesabat verməsi ilə bağlı kifayət qədər orada yəni hesabatlıqla bağlı maddələr var ki, bunlar bunu eləməlidirlər. Bir də bir məsələni deyim ki, o məsələni biz QTL-lər Dövlət Dəstəyi Şurasının bir tədbirində də mən belə gördüm ki, Əl-Məhəmməd bəy də orada iştirak edirdi ki, bizim qeyri-hökumət təşkilatları ümumiyyətlə bu ictimai nəzarəti tamam başqa cür anlayırlar, başqa mənada anlayırlar. Yəni, əslində ictimai nəzarət bizim bu saydığımız bütün iştirakçılıq formaları, düzdür, ictimai iştirakçılığın məqsədlərindən biri ictimai nəzarətdir. Amma ictimai nəzarət deyəndə söhbət bizim müşahidəmizdən gedir. Yəni, əgər biz dövlət qurumlarının fəaliyyətini müşahidə edə biliriksə, ona rəy bildirə biliriksə, bu əslində ictimai nəzarətdir. Yəni, bizim ictimai iştirakçılıq haqqında qanunda da nəzarət tutulan, bütün dünyada da qəbul olunmuş ictimai nəzarət forması budur.
Yəni heç kəs hesab eləməsin ki, əgər hansısa bir dövlət qurumunda yanında ictimai şura varsa, bu ictimai şura ilə nə desə eləyə bilər. Xeyr, ictimai şura məşvərətçi orqandır. İctimai şura müəyyən məsələlərlə bağlı təkliflər hazırlaya bilər, həmin qurumun fəaliyyəti ilə bağlı rəy sorğusu keçirə bilər, qanunverici ilə bağlı təkliflər hazırlaya bilər və onların hamısı təqdim olunur həmin quruma, dövlət qurumuna. Dövlət qurumu da o təkliflərə baxa bilər və müraciətlər haqqında yeni qəbul olundu Azərbaycan Respublikası qanununa uyğun olaraq da həmin ictimai şura cavab verir. Təbii ki, əsaslandırılmış cavab verir. Əgər həmin təkliflər qəbul olunmursa, əsaslandırılmış cavab verirlər. Bir də bir fərqi deyim, məsələn, bizdə dövlət özəl sektor dialoquyla, məsələn, inkişaf etmiş ölkələrdəki fərqini deyim ki, tamam fərqlidir. Məsələn, mən özüm də bu məsələlərlə bağlı tez-tez təlimlərə, konferanslara qatırıram. Yəni, daha çox məlumat əldə etmək üçün, daha çox öyrənmək üçün. Və mənim oradan əldə elədiyim qənaət budur ki, o tədbirlərdən əldə etdiyim qənaət budur ki, inkişaf etmiş ölkələrdə əslində dövlət özü istəmir ki, hansısa bir qərarın, bayaq Əl-Məhəmməd bəy yaxşı tür söz dedi, məsuliyyətin bölüşməsi. Dövlət istəmir ki, özəl sektorsuz, ictimai iştirak olmadan, hansısa bir qərarın altına imza atsın, özəl sektorun rəyi olmadan, özəl sektorla bağlı. Tutaq ki, sahibkarlıq siyasəti ilə bağlı hər hansı bir qanun qəbul olunursa, əgər orada konfederasiyaların, assosiasiyaların rəyi yoxsa, dövlət istəmir onu qəbul eləmək. İstəyir ki, təbii onlar da rəy bildirsinlər və birgə məsuliyyət yaransın, məsuliyyətlər bölünsün, ortaq məsuliyyət yaransın ki, sabah sahibkar deməsin ki, bu qanun bu hissəsi niyə belə qəbul olunub filan. Və bizdə əslində hal-hazırda, yəni tam şəkildə dövlət-biznes dialoqunun prinsiplərinə cavab verən dialoq getməsə də, amma ayrı-ayrı qurumların timsalında bu məsələlər davam etdirilir. Yəni, dövlətlə dialoq davam etdirilir. Məsələn, mən sahibkarlar konfederasiyasını demək istəyirəm, amçamı demək istəyirəm, banklar assosiasiyasını demək istəyirəm, yəni bu qurumlar, TÜSİAB-ı demək istəyirəm, bu qurumların timsalında bu dialoq davam etdirilir. Amma bu tam mənada hələ dialoq deyil. Yəni, biz elə o tədqiqatda da, yəni sizin iştirakınızla o müəyyən tövsiyələr vermişik ki, daha da, belə deyək, bu dialoqu təşviq eləmək üçün, daha da gücləndirmək üçün hansı addımlar atılmalıdır, hansı işlər görülməlidir və çox yaxşı olar ki, bu məsələlər sürətləndirilsin. Ölkədə ümumiyyətlə iqtisadiyyat sahəsində çox bir çox məsələlərlə bağlı, yəni bizim çoxdan gözlədiyimiz addımlar atılır, qərarlar qəbul olunur, prezident səviyyəsində sənədlər imzalanılır və onların içərisində biz çox istəyərdik ki, məsələn, sahibkarlıq şurasının fəaliyyətinin canlandırılması ilə bağlı, sahibkarlıq şurasının əsasnaməsində müəyyən dəyişikliklər olunması ilə bağlı. Tutaq ki, iki dəfə iclasdır qoyulsun. Tutaq ki, rübdə bir dəfə olsun, dörd dəfə olsun, katibliyin işi biraz daha da aktivləşdirilsin, daha fəal bir rejimə keçilsin. Çox yaxşı olardı ki, həmin sahibkarlar şurasının regionlarda təmsilçilikləri, nümayəndəlikləri yaradılsın və işçi qruplar yaradılsın ki, o işçi qruplar, bilirsiniz, rəsmi, bir var rəsmi ünsiyyət olan dövür. Bu dövlət özəl sektorun dialoqundan bağlı məsələlərdə bunlar mütləq nəzərə alınmalıdır. Yəni, bir dünya təcrübəsindən gələn şeydir ki, orada nəzərdə tutulur ki, rübdə bir dəfə toplansın sahibkarlar şurası. Amma qeyri-rəsmi dövrdə mütləq sahibkarlarla dövlət qurumları arasında ünsiyyət davam etdirilməlidir. Bu davamlı olmalıdır. Təbii ki, onu istəməməlidir, o rəsmi görüşləri istəməməlidir. Amma davamlı bu ünsiyyət olmalıdır ki, bu ünsiyyət qırılmasın. Yəni, burada bir çox prinsiplər var. Dövlətin özəl sektorla dialoqunun aparılması ilə bağlı, burada problemin ümumiyyətlə qoyuluşu ilə bağlı, iştirakçıların özəl sektor tərəfindən seçilməsi ilə bağlı çox geniş məsələlərdir bunlar. Mən indi sadəcə qısa-qısa deyirəm və həmin problemə uyğun tələblərin, hökumət qarşısında tələblərin qoyulması ilə bağlı, hansı təkliflərlə getmək lazımdır. Bir faktı deyim ki, mümkün qədər özəl sektor çalışmalıdır ki, dövlətdən nə isə tələb edirsə, o reallığa uyğun olsun. Real olmayan şeyləri tələb eləməsinlər və daha çox sektorun tələb eləməsinlər, amma bəlkə səsləndirsinlər. Yox, tələblər deyəndə yəni mən təklifləri nəzərdə tuturam. Yəni problemi qoyuruq, problem budur və biz bu problemdən çıxış yolunu nədə görürük? O təklifləri mən nəzərdə tuturam. Və o orada hamısı ondan sonra yəni bu bizim kimi ölkələrin təcrübəsi göstərir ki, bundan sonra orada gəlir həmin fəaliyyətlərin monitorinqi. Monitorinqin nəticələrinin açıqlanması, üzvlərin məlumatı, görürəm Əl-Məhəmməd bəyin sözü var. Buyurun Əl-Məhəmməd bəy, siz davam edin. Mən bir sual da vermək istəyərdim. Demək, elə sizə öncə bildirmişdim ki, iki sualım var. Buyurun. İkinci sual, sizcə dövlət özəl biznes dialoqunu canlandırmaq üçün, ona müəyyən bir hüquqi baza yaratmaq üçün xüsusi qanuna ehtiyac varmı? Və ümumiyyətlə, Əl-Məhəmməd müəllim,
Bəlkə siz də bu suala elə daha geniş aspektdə cavab verəsiniz. Yəni, vətəndaş, dövlət arasında vətəndaş cəmi, dialoq məsələsinə dair xüsusi qanuna ehtiyac varmı? Yoxsa o mövcud qanunlar bütün problemləri həll edir? Xüsusi qanun elə var da, ictimai iştirakçı haqqında qanun var. İctimai iştirakçı haqqında qanun risik 2014-cü ildən qüvvədədir və bu Azərbaycan Prezidenti yanında qeyri hükumət təşkilatının Dövlət Dəstək Şurasının sifarişi ilə bizim Konstitusional Fondu hazırlanmışdı və Dövlət Dəstək Şurasının sədri parlament üzvü Azay Quliyev tərəfindən, yəni müəllifliyi ilə parlamentə təqdim oldu və qəbul edildi. Çox yüksək səviyyədə geniş bir müzakirə oldu. Əslində bu qanun tam imkanlar yaradıb. Həm vətəndaş cəmiyyətinin iştirakçısı, həm assosiasiyaların, yəni müxtəlif iştirakçıların müxtəlif formaları var orada, bayaqları bədədə 6 formada. Hər bir formadan istifadə etmək mümkündür. Yəni qanunun əsasla hüquqi baza vardır. Digər tərəfdən başqa bir məsələ var. Əmək qanunvericiliyində bir kollektiv saziş deyilən bir var. Bu da iştirakçılığın bir formasıdır. Bir tərəfdə həmkarlar, bir tərəfdə sahibkarlar, bir tərəfdə hökumət. Tripartizm prinsipi məsələsidir. Bax bununla bağlı hər bir sosial tərəfdaşlıq. Bəli, məsələnin sosial tərəfi. Yəni müxtəlif istiqamətlərdə bu istiqamətdə addımlar atmaq mümkündür və eyni zamanda mən düşünürəm ki, siz tamam doğrusu, yəni bir sıra qurumlar var ki, yaradılmışdı, onlar fəaliyyət göstərmir. Məsələn, Azərbaycan Prezidenti yanında Səhvkarlar Şurası da deyirsiniz. Bununla bağlı, bunun fəaliyyətini canlandırma. Əslində, bu günləri Cənab Prezidentin yanında İslahatlar Mərkəzi var, İslahatlar üzrə Köməkçi İnstitutu var. Və mən bilirəm ki, həmin institut çox fəal surətdə həm bir özəl sektorundan işləyir, həm iqtisadi strukturlarla işləyir, həm də eyni zamanda vətəndaş cəmidir və bir çox proseslərdə də məsələn rəhbərlik etdiyiniz komissiya tərəfindən də onlarla birgə fəaliyyət həyata keçirilir. Əslində bu həm də ona imkan verir ki, bu illəri iqtisadi islahatlar elan olub, bu qurumların yenidən belə deyək funksionallığının artırılması, funksional hala gətirməsi ilə bağlı məsələlər. Məsləhətləşmələrsiz sadəcə olaraq inkişaf mümkün deyil. Bu məsləhətləşmələr müxtəlif belə deyək, sektorlar vasitəsilə. Həm sektoral məsləhətləşmə olmalıdır, həm ümumi məsləhətləşmə olmalıdır. Çünki elə məsələlər var ki, yalnız konkret sektorlarla bağlıdır. İndi bilirsiniz, siz, bilirəm ki, sizin təşkilat müxtəlif biznes assosiasiyalarla bağlı tədqiqat aparır. Ölkədə müəyyənləşdirilmiş xeyri sayda assosiasiyalar varmış. Sadəcə onun fəaliyyətini canlandırmaq çox vacib məsələdir. O baxımdan dövlət maraqlı olmalıdır. Dövlət bunların canlanmasında. Tamam doğrudur. Yenilərin yaradılmasında. Əslində bu dövlətin yükünün həm də bir qədər azaldılmasıdır. Həm məsuliyyətin bölüşməsidir. Həm yükün azaldılmasıdır. O dövlət belə deyək orada harmoniya təmin olunur ki, orada məsuliyyətin bölünməsi var. Bizdə bəzən Sovet dövründən bir ənənə vardı. Hər şey dövlət üzərində. Dövlət buna məsuliyyətdir, dövlət ona məsuliyyətdir. Və sənin məsuliyyətin nədir? Qarşılıqlı məsuliyyət məsələsi var. İndi deyirdik, bayaqları fikir səlin, biznesin o korporativ idarə etmə ilə bağlı məsələ. Görün nə qədər. Hətta bizdə sonuncu referendumda biznesin sosial məsuliyyəti qoyuldu. Məsələn, bu da yeni bir platformaların yaranması üçün imkan verir. Və yaxud mövcud olan platformaların geniş sürətli istifadə. Çünki hər zaman cəmiyyətdə bir cəmiyyət, o potensialın aşkarlamaq üçün strukturlaşmağa ehtiyac vardır. Yatmış potensial, hər kəsdə yeni ideya, amma o ideyaların meydana çıxmasının şərait lazım. Bu şərait harada? Cəmiyyətin strukturlaşmasında. Strukturlaşma harada ifadə olur özünü tapışır? Həmin o biznes assosiasiyalarda qeyri hökumət təşkilatlarının yaradılmasıdır və yaxud da o hökumət vətəndaş cəmiyyəti dialoq platformalarının yaradılmasının müxtəlif olsun. Burada artıq mənə imkan verir ki, mən öz fikirlərimi, o təşəbbüslərimi deyim orada. Ola bilsin ki, bəzi hallarda bu təşəbbüslər sona qədər belə də qəbul edilməyir. Normal bir şeydir, müzakirələr, pluralizm imkanlar var. Və eyni zamanda qarşımdakı da dövlət orqanında görür ki, bax bu maraqlı təşəbbüslərdir. Burada da ki, biznesin inkişafı ilə bağlı qanunvericilikdə hansısa dəyişikliklər olmalıdır. Da ki, rəqabət mühitinin yaradılması ilə bağlı hansısa işlərə ehtiyac var. Hansı təsdiqatların yaranmasına ehtiyac vardır, struktur dəyişikliklərinin edilməsinə ehtiyac vardır. Və yaxud da o baxımdan da hesab edirəm ki, bu günləri bu imkanlardan geniş istifadə etmək üçün qarşılıqlı olaraq, təkcə dövlət orqanlarının təşəbbüsü, həm də dövlət orqanları biraz bu təşəbbüskarlığını artırmaq, onları biraz bu istiqamətə belə cəlb etmək, o da çox vacibdir ki, bizim biznes strukturları, vətəndaş cəmiyyəti nə qədər çoxlu o monitorinqlər həyata keçirirsə, problemlər qoyursa, eyni zamanda istər-istəməz o problemləri kimləsə müzakirə etməzdir. Qarşı tərəf kimdir? Dövlət orqanıdır da. Qarşı tərəfdə daha çox dövlət orqanı. O müzakirələrin nəticəsində ortaq məxrəcə gəlmək mümkündür. Bu həm də
Başqa bir məsələ. Bu münasibətlərin daha da durulmasına gətirib çıxardı. Münasibətlərin yaxşılaşmasına gətirib çıxardı. Bəzi hallarda bu hərə öz belə deyək ki, meydançasında oynayırsa, onda heç kəsin digər birinin digərinə xəbəri olmur. Amma belə bir arada olanda isə qarşılıqlı müzakirələr nəticəsində ortaq məxrəcə gəlmək mümkündür. Hətta bir-birimizə belə də uyğunlaşma baş verir. Və hər zamanda ən yaxşı belə deyək, qərarların qəbul edilməsi imkanı yaranır. Mənə elə gəlir ki, hazırki şəraitdə, islahatların həyata keçirilməsi şəraitində bu çox vacib olan bir məsələdir ki, bu iştirakçılıq genişlənsin və vətəndaş cəmiyyətinin, biznes assosiasiyalarının, müxtəlif strukturların fikirləri dinlənilsin və eyni zamanda proseslərə cəlb olunsun ki, müxtəlif həm qanunvericiliyin təkmilləşdirilməsi ilə bağlı, həm struktur dəyişiklikləri ilə bağlı, həm ümumiyyətlə daha konkret, hətta bəzi hallarda o qədər də ciddi görünməyə bilən məsələlər də ola bilər ki, müxtəlif bələdiyyələrdən tutmuş ta yuxarı dövlət orqanı, mərkəzi icra hakimi. Bunun üçün imkanları var, hüquqi imkanları var. Bunun üçün siyasi iradə də var. Sadəcə olaraq bəzi dövlət orqanları bir az qədər fəallığını artırmalıdır. Eyni zamanda biz vətəndaş cəmiyyətində bir az onları belə də hərəkətə gətirməyə çalışmalıyıq. Burada Əl-Məhəmməd bəyin sözünə qüvvət, burada o ictimai şuralarla bağlı dedik, orada əsas məsələlərdən biri ictimai şuraların yaradılması ilə bağlı qərarın kim verməsidir. Mənə elə gəlir ki, bu prosesi ləngidən amillərdən biri odur ki, yəni bunu təkbaşı dövlət qurumu verir. Yeni gəlmişəm, bir nəzər, burada, bəli, onun, amma burada bir məsələ var, təyin etmə ona aiddir. Məsələ burasındadır ki, məhz bu Açıq Hökumətin təşviqlə milli fəaliyyət planındadır. 4-cü fəsil bütövlükdə ictimai iştirakçılığın genişlənməsi nəzərdə tutulur. Məhz o şuraların fəaliyyətinin təşkil edilməsi, güclənməsi və davamlılığının artırılması. Tamam, doğru deyirsiniz. Nədən cəmi indiyə qədər 9 mərkəzi icra hakimiyyəti yanında ictimai şuralar yoxdur? Niyə buna maraqlı deyirlər? Halbuki xeyli belə təşəbbüslər meydana çıxa bilər. Ona görə də Azərbaycan Respublikası Prezidentinin qeyri hökumət təşkilatı dövlət dəstəyi şurası bu istiqamətdə monitorinqlərin aparılması ilə bağlı layihələrə dəstək verir və davam edəcəkdir. Siz bilirsiniz, bu günlərdə elə Demokratiyanın Öyrənmə Təşkilatı bu iştirakçılıqla bağlı maraqlı bir hesabat ortaya qoydu. O, Dövlət Dəstək Şurasının məhz verdiyi qrant hesabına hazırlanmış bir təhlil idi. Eyni zamanda biz Açıq Hökumətin Təşviqi ilə bağlı milli bu Açıq Hökumətin təşviqi ilə bağlı hökumət vətəndaş cəmiyyəti dialoq platformasında bunu ayrıca bir mövzu kimi müzakirə etmək və eyni zamanda bu istiqamətdə monitorinqlər, təhlillər aparmaq fikrindəyik. Mən güman edirəm ki, bizim növbəti müzakirələrin biri də bu olacaqdır. Yeri gəlmiş, həm də bir məqamı da qeyd edim. Növbəti aydan, noyabrdan həm də onu biz müzakirəyə çıxardacaq yaxın günlərdə. Bütövlükdə bu hökumət vətəndaş cəmiyyəti dialoq platformasının ölkənin regionlarında tanışlıq görüşləri və bu müzakirələrə daha çox həm də regional təşkilatların cəlb edilməsidir. Çünki biz bəzi hallarda Bakı ilə, mərkəzlə məhdudlaşırıq, amma regionlarda, regionların inkişafı ilə bağlı birisi çoxsaylı dövlət proqramları var. Onların, amma bu prosesdə o üçüncü tərəfin, vətəndaş cəmiyyətinin iştirakı o qədər də görünmür. Bax, bu mən hesab edirəm ki, həm də bu dialoq platformaları buna da əlavə imkanlar verə biləcəkdir. Yəni, bu regionlardakı problemlərlə bağlı mən də Əl-Məhəmməd bəyin sözünə qüvvət, onu demək istəyirəm ki, regionlarda həm vətəndaş cəmiyyətlərinin sayı az olduğuna görə, vətəndaş cəmiyyəti təmsilçilərinin, həm də bir problemdə bir əsas səbəb də ləngiməsinin bir əsas səbəbi odur ki, yerli icra hakimiyyətlərinin yanında ictimai şuraların yaranmasının. Çünki biz monitorinq aparan dövrdə belə bir problemlə qarşılaşmışdıq ki, daha doğrusu belə bir məsələ ilə qarşılaşmışdıq ki, əksər yerli icra hakimiyyəti qurumları ictimai şura kimi Ağsaqqallar Şurası göstərmiş. Halbuki Ağsaqqallar Şurası ictimai təşkilatdır və onun da rayonlarda belə deyək də nümayəndəlikləri var. Yəni bu məsələ, bu problem bir də ondan ibarətdir ki, yerlərdə bir çətindir, mahiyyətini bilmirlər və vətəndaş cəmiyyəti ümumiyyətlə nə qədər güclüsə, ictimai iştirakçılıq da səviyyəsi o qədər yüksəkdir. Burada əsas məsələ odur. Dəxli yoxdur, o özəl sektorla bağlı, özəl sektorun ictimai iştirakçılığı ilə bağlı olsun, ya ümumiyyətlə elə digər bütövlükdə götürəndə ictimai iştirakçılığı ilə bağlı məsələlər götürəndə hər ikisinə şamil oluna bilər bu məsələ ki, yəni bizim özümüzdən asılıdır müəyyən məsələlər. Müəyyən məsələlər də təbii ki, mərkəzi və yerli icra hakimiyyəti qurumlarından asılıdır. Və onların içərisində biz indi biraz tənqidi şeyləri dedik, Əl-Məhəmməd bəy dedi 9 ictimai şura. Məsələn, onların içərisində çox yaxşı işləyənləri var. Məsələn, mən misal kimi, nümunə kimi demək istəyirəm, Ekologiya və Təbii Sərvətlər Nazirinin yanındakı ictimai şura. O daha çox sizin əmək əhalinin sosial müdafiə nazirliyi çox yaxşı edir. Amma məsələn ki, bu vətəndaşlara xidmət innovasiyaları gəldi, orada da elektron şura var bəyər. Yəni bu dövlət qulluğu məsələsi və komissiyanın vardı yanında idi, o birləşdirilib, onlar da işləyirdi. Əmək, yəni müxtəlif istiqamətlərdə bu. Dövlət mərkəzi, icra qurumları, ictimai şuralar
yaratmalıdırlar. Niyə 9-u bunu edir? 40-a yaxın mərkəzi idarə etmə orqanı var. 30-u isə etmir. Nə ilə əlaqədir? Özü də 2 il bundan qabaq qanun qəbul olunub, 2014-cü ildən qüvvəyə minib, iyun ayının birindən. Amma o işləmə şuralarının çoxu qanundan əvvəl yaradılır. Məsələn, Ədliyyə Nazirliyinin, bəli, Ədliyyə Nazirliyinin sosial müdafiə sonra yenidən yaradılır. Sonra yeni qanun. Yəni demək istəyirəm təşəbbüs kimi ondan əvvəl gəlir. Nədir səbəb? Bizim bu dövlət orqanları bir çox hallarda inersiya ilə fəaliyyət göstərir bəzi dövlət. Bəzi dövlət orqanları elə bir sanki elə fikirləşirlər ki, bu bir qapalı bir yerdir. Bura kənar oyunçuları daxil etmək olmaz. Kənar oyunçular daxilində onun bütövlüyünə bir xələl gələ bilər. Və eyni zamanda bəziləri də qorxurlar şəffaflıqdan, hesabatlıqdan. Bunu açıq demək lazımdır. Şəffaflıq, hesabatlıqdan birdən aha, nəsə məlumatlandırma olur. Amma bu cənab prezidentin iradəsidir. Və orada birbaşa özü nəzarət edir bütövlükdə prosesi. O qanun fərman var ki, həmin qanun tətbiqi ilə bağlı öz üzərinə bilir. Siz nədən bunu etmirsiniz? Onsuz da amma bu faydası ola bilər. Bəzilərinə sadəcə olaraq çox təəssüf ki, bəzi qurumlarda bununla bağlı rəhbərliyi məlumatlandırması ilə bağlı da problemlər var. Belə bir üstün yaradılması vacibdir. Sadəcə deyilmir. Elə bil ki, bu bizim dövlət orqanlarında, məmurlarda, bəzi məmurlarda belə bir şey təşəbbüskarlıq yoxdur. Təşəbbüskarlıq olmalıdır sənin əlbəttə ki, funksional vəzifən çərçivəsində. Mən əgər hüquq şöbəsinin daxili nəzarət qrupunun rəhbəriyəmsə, bununla bağlı məlumatlandırmalıyam rəhbərliyi ki, bax bu qanundan irəli gələn məsələlər var, bunu biz icra edəməliyik. Bir problem də nədədir? Bax, biz bu yaxında bir sorğunu tamamladıq. Bütün Azərbaycan üzrə də 10 region, müxtəlif rayon mərkəzləri, Bakı o cümlədən təbii ki, ilk növbədə kiçik sahibkarlar arasında sorğu, 1000 kiçik sahibkar arasında sorğu. Keçən ilin sonlarından başlayaraq və bu il fövqəladə sayda sahibkarlığın inkişafına, sahibkarlıq mühitin yaxşılaşmasına dair qərarlar qəbul edilib. Elədim, lisenziyalaşma, yoxlamalar, nə bilim, gömrük və s. və s. Sorğu nəyi göstərir? Məlumat yoxdur bunlardan bağlı. Yox, məlumat, yəni inamsızlıq mı var, nədir? Yəni sahibkarlar sanki bax bunları Sahib bax siz bir, çox bir mühüm məsələdir. Əslində narazılıq yəni bu strukturlar ictimai şuraların yaranması ya inamın bərpasına gətirir, etimadın güclənməsinə. Özə çox maraqlıdır ki, bəzi hallarda ən yüksək səviyyədə ta ki, korrupsiyaya qarşı mübarizə komissiyası yüksək səviyyədə bir əməkdaşlıq nümayiş etdirir. Daimi reaksiyada siz də onlara sorğu verməsi cavab. Və yaxud da baş prokuror yanında korrupsiyaya qarşı baş mübarizə edəcək. Yeri gəlmişkən o da platformanın üzvüdür bizim. Yeri onu dedim. Hökumət vətəndaşı Ne Ama bunlar üzvü deyil. Ama Qalib bəylə biz əməkdaşlıq etmək düşünürük və eləyəcək. Çünki bilirəm ki, Qalib bəy çox bu istiqamətdə həm fəaliyyəti olub, həm də çox diqqətli və bu istiqamətlə bağlı bütövlükdə geniş biliklərə malik olan bir şeydir mənim. Milli fəaliyyət planı ilə bağlı. Hazırlanması prosesini iştirak edib. Yəni bir yerdə, yəni monitorinqin aparılmasında, korrupsiya ilə bağlı proqramın hazırlanması. Yəni biz ikinci proqramın hazırlanmasında bəli, əksər təkliflərimiz də qəbul olundu mən sizə deyim. Yəni demirəm, biz vermişik. Başqası da ola bilsin onu verib. Yəni mən demək istəyirəm ki, orada gördük əksər təkliflərimiz də o proqrama salınmışdı. Bayaqlar mən bu kiçik sahibkarlar arasında sorğuya sorğunun nəticələrini qeyd etdim. Məyus edici, açığını deyim. Səbəblər var. Səbəb kimi sahibkarlar özləri devalvasiyanı göstərirlər, bir də alıcılıq qabiliyyətinin aşağı inməsi. Obyektiv səbəblərdir. Amma başqa bir şey də oldu ki, sanki qərarlar qəbul olunur yüksək səviyyədə. Amma sonra o ortalardakı idarə etmə orqanları ya bunu icrasını götürüb qırağa qoyurlar, ya nədirsə, yəni nədir burada? Nəsə bir şey deyim, bax, bir faktor mən deyim, yadıma çıxıram. Fərman imzalanır. Samir, mən bir dənə fark deyim, yəni praktiki bir misal deyim. Məsələn, prezident yoxlamaların 2 illiyə dayandırılması ilə bağlı sənəd imzalayıb. Yəni dünyanın heç bir ölkəsində belə şeydir ki, yoxlamalar dayandırılsın. Bu nə deməkdir? Bu o deməkdir ki, bu sizin gətirdiyiniz misala uyğun, o misalda ona görə deyirəm ki, bu 2 il müddətində yeni yoxlamalar sistemi yaradılmalıdır. Daha şəffaf, daha hesabatlı, daha səmərəli. Səmərəli. Yaradılır mı o? Yəni yoxlama verib.
Bununla belə bir addımı atıb ki, belə bir sistem yaradılsın. Əslində yoxlamalarsız olmaz axı. Biz ərzaq yeyirik, bəs onun istehsalı ilə bağlı, filanla bağlı. Ona yoxlamalar olmadı, onun təhlükəsizliyi ilə bağlı, ətraf mühitə vurulan ziyanla bağlı, hamısı ilə bağlı. Dövlətin iqtisadi maraqlarına vurulan ziyanlarla bağlı. İndi bu müddət verilib 2 il müddətinə. Axı bu işini görməli orqanlar, o yoxlayıcı dövlət orqanları, o şəffaf sistemi, əslində bax qanunvericilik də var. Prezidentin sahibkarlıq subyektlərində yoxlamaların aparılması ilə bağlı böyük bir qanun imzalayıb. Hı. Əgər o qanunun icrası reallaşdı Azərbaycanda, Sabit müəllim, heç bir sahibkar, o icra mexanizmi, heç bir sahibkar heç nədən narazı qala bilmək. Orada çox dəqiq şəkildə göstərilib ki, sahibkarlıq subyektlərində hansında ildəmi, 2 ildəmi, 3 ildəmi, yəni risk qrupları müəyyənləşdirib, konkret kriteriya var. Konkret və konkret yoxlayıcı suallar müəyyən olunmalıdır. Həmin yoxlayıcı suallardan kənara çıxmaq olmaz, amma bu həyata keçirilmir. Rabi müəllim, siz bir məsələni qaldırdınız. Bax o ki orta səviyyələrdə araşdırma səviyyəsində siz araşdırmısınız və səbəblər müəyyənləşir. Bu çox yaxşı bir belə deyək ki, məlumatdır, həm də o baxımdan ki, əslində bizim elə platformada müzakirə olunan mövzularla bağlı, hansı məsələləri müzakirə edəcək konkret dövlət orqanı ilə. Bu çox yaxşı bir iş olar. Yəni bizim bir işimizdə məhz sizin bu araşdırmaya həsr olunsunuz və eyni zamanda maraqlı qrupların iştirakı ilə, bunu həm də biznes qurumlarının iştirakı ilə müzakirə edək bunu. Nədir bunun səbəbi? Bir tərəfdən islahatlar gedir, qərarlar qəbul olunur, qanunlar qəbul olunur. İkinci tərəfdən belə bir situasiya yaranır. Nədir bu? İnam, etimadın yaranması. Burada həm də o mənə elə gəlir ki, açıq, bizim onsuz da bütün müzakirələr açıq olur və çox səmərəli ola bilər. Mən düşünürəm ki, bax, belə bir təklif hesab edirəm ki, növbəti platformanın bir ümumi sanki, sanki başlayalım. Orta səviyyələrdə bəzi məmurlar sahibkarlara deyirlər ki, əşi, bu müvəqqəti bir şeydir, vəziyyət dəyişəcək. Halbuki, ölkə başçısı, elə sonuncu Azərbaycan müstəqilinin 25 illiyi ilə bağlıdır, bir mənalı mesajlar verdi bununla bağlı məsələn. Qeyri neft sektorunun inkişafı. Neft bundan əvvəl dedi, neft amilinin unudur. Hara gedir? Bu baxımdan da düşünmək lazımdır. Orta və kiçik sahibkarlıq ümumiyyətlə istənilən ölkənin inkişafının rəyinidir. Bunsuz sadəcə olar mümkün deyil inkişaf. Və eyni zamanda orta təbəqənin yaradılmasının da əsas sosial bazası buradadır. Ona görə bu orta təbəqəsiz də sadəcə dövlət davamlı inkişaf edə bilməz. O baxımdan da düşündürücü məsələlərdir və güman edirəm ki, bizim bugünkü müzakirələrimiz həm də İslahatlar Mərkəzi də baxır bu məsələlərə. Eyni zamanda mən bilirəm ki, Prezidentin yanında İslahatlar üzrə köməkçisi xüsusilə də bu Azərbaycanda baş verən prosesləri bu iqtisadi sahədə çox diqqətlə izləyirlər və güman edirəm ki, sizin qaldırdığınız məsələlərdə adekvat reaksiya olacaqdır və güman edirəm ki, həm də bizim bu dialoq platforması hökumət bir görüşü də onlarla keçirmək barədə düşünürük. Çox yaxşı olar. Və indi əlavə imkanlar. İndi də elə biz hamımız da gözümüzü Sabit müəllim də biz də tikmişik o yol xəritəsini. Artıq müddət başa çatır. Əsas məsələ odur ki, orada bir illik başa çatır da. Bir həftə bundan. Yəni orada bir illik yol xəritəsi olmalıdır. 2020-ci ilə qədər strateji yol xəritəsi olmalıdır, vizyon olmalıdır. Yəni onlar ortaya qoyulandan sonra İnşallah, yəni aydın olacaq, mənzərə tam aydın olacaq. Amma bir şey var da, çoxlarımız elə bilirik ki, o yol xəritəsi ortaya qoyulan kimi dərhal hər şey dəyişəcək. Belə olmayacaq. Yol xəritəsi yalnız strateji inkişaf istiqamətini, yollarını müəyyənləşdirir ki, biz bu hədəflərə doğru hərəkət edəcəyik. Amma ondan sonra o yol xəritəsi təsdiq ediləndən sonra hələ böyük işlər qalır. Fəaliyyət proqramları, tədbirlər və s. Bunlar hamısı... Sabit müəllim, mən bir məsələ deyim. Əslində, bax, bu Cənab Prezidentin imzaladığı 2016-2018-ci illər ki, Açıq Ümumiyyət Təşkilatına bağlı milli fəaliyyətlə çox maraqlı bir istiqamətdə var. Bu, dövlət orqanları fəaliyyətində standartları asan xidmətin standartlarına uyğunlaşdırması məsələsi. Asan xidmət bilirsiniz, bir modeldir. Bu xeyli səmərəli işləyir və eyni zamanda bir o istiqamətlərdən biri də tədbirlərdən, yəni standartların gücləndirilməsi, keyfiyyətli xidmətlə bağlı məsələlər. Mənə elə gəlir ki, modellər var Azərbaycanda, sadəcə o modellərdən istifadə etmək, onu daha da miqyasını genişləndirmək və asan xidmət də bu modellərdən biridir. O yaxşı idarə etmək ilə bağlı məsələ. Ən vacib olan məsələ yaxşı modeli idarə etməyə keçir. Bu əlbəttə şübhəsiz ki, bu həm də yaxşı idarə etmənin özündə etibar edilən bir məsələdir yəni, ki, asan buna... xidmətin, necə deyim, xidmətlərin mədəniyyətini biz bütün dövlət orqanlarında Yəni, ondan sonra da asan xidmət görə, misiyasın başa vurmuş olar. Nəyə görə asan xidmət deyək ki,
çətirinin altında. Mümkündür bu, amma digər. Mümkündür. Özdə ki, bunu həyata keçirən konkret olaraq müxtəlif nazirliklər də orada oturan. Elədirmi? Elədir, həmin nazirliklərdə də qoy elə asan xidmət prinsiplərini tədbiq etsinlər. Hər halda mən vaxtımız sona çatıb artıq, çatmaq üzrədir. Hörmətli qonaqlar, mən sizə təşəkkürümüzü bildirmək istərdim. Təşəkkür edirəm, maraqlı söhbətə gedərəm. Ümid edirəm ki, izləyicilər də bu söhbətdən razı qalacaqlar. Maraqlı söhbət idi. Və hamımız ümid edək və tək ümid etməyək, iştirak edək. İştirakçılıqdan hərəkət edək. Hərəkət edək. Təşəkkür edək. Çalışaq ki, öz töhfəmizi verək. Çünki ictimai iştirakçılıq bizim gələcək inkişafımızın təməl prinsiplərindən biri vacibdir. Bunu hər birimiz bilməliyik. Vətəndaş olaraq, məmur olaraq, hökumət nümayəndəsi, sahibkar olaraq hamımız bunu bilməliyik. Bu qədər. Yeni görüşlərə qədər sağ olun.